علی علی مولا مولانا علی علی شاهد عالم امیر دو سرادی علی بدر دو جادی علی شمس زهادی علی ابن ابی طالب زی پادشه ارض و سمادی علی حجت داور علی شافع محشر علی فاتح خیبر علی ترچ علوم جان پیامبر علی صافی کوثر علی ماه منور خدا ایل بلینی جهان اهل نرهبر علی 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 مظهر ذات خدای ازلی دل علی نور هدایت علی خلق بسم الله الرحمن الرحیم. اللهم صل علی محمد و آل محمد. Bəxş edib zövq-ü səfa aləmə məvlud Əli, göz açıb dəhrə bugün mülk vilayət gözəli. Xaliqə bəndədir, Peyğəmbər İslam əvvəli, ona Allah elə bir rütbə-i əlanı verib, ona Peyğəmbər əmanət qızı Zəhranı verib. Vardı məxsusi bir iz, Kəbədə qalmış əbədi, Beytül Həq etdi qəbul Fatimə binti Əsədi. İzn ilə körpəsini bətnidən azad elədi, olmayıbdır belə bir hadisə tarixdə hələ, hansısa İbn-i Bəşər Kəbədə dünyaya gələ. Ey olan hər iki dünyada vəfa əhlinə şah, gecə gündüz sənə heyrətdədir xurşid ilə mah, asimanı bürümüş nuru təcəllav-u sabah, o günəşdirmi məgər pərdə-i rüxsarını açıb, ya Əlinin üzüdür, cilve-i Rəbbani saçıb. Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Salamlayıram hər birinizi. Vilayət TV efirində yayımlanan Həzrəti Əli əleyhissalamın mövlud günü ilə əlaqədar təşkil olunmuş verilişi Hüseyn Əlfaoğlu'nun təqdimatında izləyirsiniz. Dəyərli izləyicilər, bu günləri bildiyiniz kimi Rəcəb ayının 13-ü və Həzrəti Əli əleyhissalamın mübarək və əzəmətli mövlud günüdür. Hər birinizi bu münasibətlə təbrik edirəm. Dəyərli izləyicilər, bildiyiniz kimi Həzrəti Əli əleyhissalamın vilayət günəşinin birinci imamıdır. Həzrəti Əli əleyhissalamın dəyərli, əzəmətli mövludu münasibəti ilə verilişimizə dəyərli qonaq dəvət etmişik və Həzrəti Əli əleyhissalamın həyatı və bir sıra məsələlər haqqında danışmaq istərdik və vaxt itirmədən studiyamızın dəyərli qonağını sizlərə təqdim edim. Studiyamızın çox dəyərli qonağı Cənab Hüccətülislam Ustad Qasim Muhibbidir. Salamlayıram Ustad, xoş gəlmisiniz. Mən də salam deyirəm sizə və mən də deyirəm ki, Əmirul Müminin Əli əleyhissalam siz buyurdunuz, Kəbədə dünyaya gələn imamdır. Belə bir imamın mövludunu sizə və əziz hörmətli tamaşaçılara təbrik deyirəm. Çox sağ olun Ustad, biz də sizi təbrik edirik və Allahdan arzumuz budur ki, bizi vilayət xəttindən ayrı salmasın. Ustad, mövzumuza belə bir sualla başlamaq istərdik ki, biz ki deyirik Həzrəti Əli əleyhissalamın bu qədər fəziləti, bu qədər qüdrəti var idi ki, Allah tərəfindən seçilmiş bir bənd idi. Niyə xəlifə olmadı? İstədik bu haqda danışmaq. Mən ilkidə istəyirəm o fəzilət buyurdunuz. Əmirul Müminin bu qədər fəziləti var. O fəzilət haqqında bir-iki dənə söz deyəm, ondan sonra gedək o səbəblər haqqında danışaq ki, niyə qoymadılar Əmirul Müminin Peyğəmbərdən sonra xəlifə olsun, imam olsun. Ərəbin bir yaxşı sözü var, deyər, Əl-fəzlu ma şəhidət bihilə ədam. Çoxlarının fəzilət haqqında çoxları danışar. Deyir, ən mühüm fəzilət odur ki, insanın düşməni onu desin. Bir zaman dost insanın yaxşılığından deyir, fəzilətindən deyir, bir zaman düşmən deyir. O düşmənlərin biri o şəxsidir ki, Əmirul Müminin Əli əleyhissalamla heç bunun arası xoş deyil. Səd ibn Əbi Vəqqas adında bir şəxsidir, xəlifələrə də yaxın olan bir insandır.
bir məclisə girdi Muaviyə, o məclisdə idi, çağırdı, getdi öz yanına otuzdurdu. Dedi, eşitmişəm, nəuzubillah, Əmirul Mümininə mənbər üstə sən lənət demisən. Allahın lənəti gəlsin Muaviyəyə ki, əmr etmiş ki, Əmirul Mümininə lənət desinlər. Bu düşməndir. Düşmən ola dedi, mən Peyğəmbərdən 3 fəzilət Əli haqqında eşitmişəm. Demirəm, istəmirəm, lə'n edəm. Onlar yadıma gəlir, eləyə bilmirəm. Onların biri mübahilədir. Mübahilə haqqında mən bir söz deyəm. İmam Rıza aleyhisselamdan Mə'mun sual etdi. Dedim, məd dəlil əla xilafətə Əli ibn Əbi Talib. Siz ki deyirsiniz, Əli haqdır, Əli xəlifədir, subut verin. Nə illətlə, hansı səbəbə görə deyirsiniz ki, Əli xəlifədir? İmam Rıza aleyhisselam buyurdu, ayətu ənfusəna. Ayətu ənfusəna mübahilə ayəsidir. Bu ayədə nə deyir? O xristiyanlar ki var idi, Peyğəmbər nə qədər subut gətdi, onlar inanmadılar. İş yetişdi o yerə ki, Allah əmr etdi Peyğəmbərə, onları çağır mübahilə eləcinən onlarından. Qul təaləv nəd'u əbna'ana və əbna'akum və nisa'ana və nisa'akum və ənfusəna və ənfusəkum sümmə nəbtəhil. Peyğəmbərə dedi, onlara deyinən ki, gəlin, biz də gəlirik. Siz uşaqlarınızı gətirin, biz də gətiririk. Siz qadınlarınızı gətirin, biz də gətiririk. Və ənfusəna. Biz elə adamı gətirirəm məni Peyğəmbəri, elə bil məni Peyğəmbərin canıdır. Yəni, elə bil ortada heç bir fərqi yoxdur. Peyğəmbərin özüdür. Elə bil özüdür. Biz gətiririk, sizin nə varız gətirin. Sabah oldu, Peyğəmbər kimlə gəlmişdi? Dedi, balalarımızı gətiririk İmam Həsən, İmam Hüseyin əleyhissalam. Qadın, xanım Fatimi Zəhra. Ənfusəna, canımızı gətiririk kimi gətdi? Əmirul Müminin Əli əleyhissalamı gətdi. Bu ayədə deyir, Əmirul Müminin elə bil Peyğəmbərin canıdır. İndi Peyğəmbər dünyadan gedəndən sonra o insan ki, elə bil Peyğəmbərin canıdır, o gərək xəlifə olsun. Ya o insanlar ki, illər bəzi günahları ediblər, şarab içiblər, başqa bir işlər görüblər, hansı gərək xəlifə olsun? İnsan istəyə ağlın hökmünü yerinə yetirə deyir, gərək o insan ki, elə bil Peyğəmbərin canıdır, o olsun xəlifə. Bunu kim deyir? Səd ibn Əbi Vəqqas deyir, düşmən deyir bu fəziləti. İkinci fəzilət ki, dedi, Xeybər haqqında, Xeybər müharibəsində bir iddə bəzilər getdilər, heç bir iş görə bilmədilər. Peyğəmbər buyurdu, Lə'atiyənnər rayətə qədən ələ yədir rəculin yuhibbullahə və rəsuləh və yuhibbuhullahu və rəsuluh. Dedi, sabah mən bu bayrağı elə adamın əlinə verməliyəm ki, həm o Allahından Peyğəmbəri sevir, çox istəyir, həm Allahından Peyğəmbər onu çox istəyirlə sevirlər. Hamı gözləyirdi görə sabah Peyğəmbər bu bayrağı kimin əlinə verəcəkdi. Gördülər, verdi Əmirul Müminin Əli əleyhissalamın əlinə. Əli getdi deyərlər, Fatih-i Xeybər adlanıbdı. Yəni o ki, Yəhudilər ki, Xeyberdəydi, orada qalib olan insan Əmirul Müminin idi. Peyğəmbər Əmirul Müminini göndərənlər bir söz dedi. Dedi, deyinən, Yəhudilərin qarşısında durdun, deyinən, ənə Əli. Deyinən, mən Əliyəm, niyə bunu deyinən? Dedi, çünki onların öz kitablarına gəlib bizim evimizi yıxan insanın adı İlyandır. İlya ərəb dilinə dönən nə olur? Əli. Peyğəmbər Əmirul Müminini göndərəndən qabaq nə dedi? O insan ki, Allahla Peyğəmbər onu sevir. Əmirul Müminindən başqa kimin haqqında bu gəlibdir? Belə bir imamıdır ki, düşmən deyir, mən eşitmişəm Peyğəmbərdən bu sözü. Biri də Təbuk müharibəsindən qayıdan neydi? Ki, Peyğəmbər deyir, ya Əli, əntə minni bi mənziləti Harunə min Musa illa ənəhu la nəbiyyə bə'di. Harunla Həzrəti Musa'nın arasında nə əlaqə var idi? Onun vəsiyi idi, elə bil onun xəlifəsi idi. Dedi, ya Əli, sən nə mənə elə bil Harunsan Musa'ya tay. Amma bir fərqi var, Harun Peyğəmbərdir, sən Peyğəmbər dərsən, sən imamsan. Çünki məndən sonra başqa bir Peyğəmbər yoxdur. Ən axır Peyğəmbər bizim Peyğəmbərimiz Həzrəti Muhamməddir, sallallahu aleyhi və aleyhi və səlləm. Bu fəzilət idi, mən 3 dənə fəzilət fəqət dedim, o da düşmən diliyinə.
Bir alimli, əhl-i sünnət alimlərindəndir. Bir dəyərli sözü var. Deyir, mən təəccüblanıram. İnanması çətindir. Düşmənlər kin, küdurətə görə, dostlarda qorxularına görə. Çünki iş başqa adamların əlində idi. Hakim, hökümdarlar Əmirul Mömininin düşməni olan insanlarıdır. Deyir, düşmənlər kin, küdurətə görə Əlinin fəzilətlərini demirdilər. Dostlar da qorxularına görə demirdilər. Amma kitablar bütün doludur Əlinin fəziləti ilə. Qorxmasaydılar, kin, kudurət olmasaydı nə qədər Əlinin fəzilətində bizim hədisvarımızdır. Qorxa deməyiblər, kin, kudurətə görə deməyiblər, bu qədər fəzilət var. Əgər çinküdürət olmasaydı? Olmasaydı, düşmənlik olmasaydı, hər insan o fəzilət ki, Peyğəmbərdən Əlinin haqqında eşitmiş olsaydı, onları hamısını deseydilər, nə qədər Əlinin fəzilətləri deyilmişdi. Amma heyf olsun ki, elə iş gördülər Əmirul Mömininin fəzilətini insanlar bilməsinlər. İlkidə bir sual verdiniz. İndi Əmirul Mömininin məqamından, fəzilətindən çox az dedik biz. Belə bir imamı niyə qoymadılar Peyğəmbərdən sonra imam olsun? Onun yəqin illətləri vardı. Mən bəzi illətləri istəyirəm deyəm. Onların biri bu idi. Əmirul Möminin çoxlu müharibələrdə olmuşdu. Peyğəmbərin əmri ilə kafirlərlə savaşmışdı. Peyğəmbər əmr etmişdi. İndi Bədr müharibəsidir, Hüneynidir. Hər bir müharibə ki var idi, Əmirul Möminin əmr etmişdi. Əmirul Mömininlə ölümdən qorxan bir insan deyildi. Əmirul Mömininin fəzilətlərindən biri bu. Leylətul Məbit deyərlər. O gecə ki, Peyğəmbər istəyir Məkkədən getsin Mədinəyə, hicrət etsin. Əmirul Möminin getdi Peyğəmbərin yerində yatdı. Gedəndən qabaq Peyğəmbər bir söz dedi. Ya Əli, gedirəm mənim yerimdə yatan, amma bəlkə səni öldürdülər. Çünki onlar belə bilirlər, mənəm orada. Onlar da gəlirlər, məni öldürsünlər. Əmirul Möminin nə gözəl cavab dedi. Dedi, ya Rasulallah, həl uhibbul həyatə illa li xidmətik və lula zalik ləma əhbəbtu ən əyişə saətən vahidə. Dedi, ya Rasulallah, Allahdan ömür istəmişəm, sənin yolunda xidmət edəm. Əgər olmayaydı bu ki, mən din yolunda olam, olmayaydı bu ki, mən Peyğəmbərin yolunda çalışam, Allah məni bir an diri qoymasın. Ya Resul, mən ölümdən ölən bir insan deyiləm. Muvəddinən nəfsi lil-qər, sən özümü hazırlamışam, məni öldürsün də şəhadətə yetişim. Əlinin duası bu idi. Deyərdi, Vallahi inni lə muhibbun li-şəhadə. And olsun Allaha ki, mən şəhadətə nə qədər eşqə əlaqəm var. Bu Əli ölümdən qorxan bir insandır. Nəhcül Bəlağənin 53-cü məktubundadır. Malik Əşdəri Misrə göndərəndə Əmirul Möminin tövsiyələr edir. Axırda sonuna bir dua edir. Deyir Malik Əşdəri, Əsəlullahə bi-səəti rəhmətih və əzimi qudrətih. Deyir Malik Əşdəri, o qudrətli Allahdan, o rəhim, mehraban Allahdan bir istədiyim var. Nədir o, ya Əli? Ən yəxtimə li və ləkə bis-səadəti və şəhadə. Malik Əşdər, Allah mən və sənin son anımızı, ömrümüzün axırını səadət etsin və şəhadət etsin. Əmirul Mömininin bu duası həm öz haqqında qəbul oldu, həm Malik Əşdərin haqqında ikisi də şəhid oldular. İndi Əmirul Möminin belə bir imamdır, ölümdən qorxan imam deyil. Gedib bu müharibələrdə olubdu. Müharibədə neynərlə, savaşarla da, düşmən qılıc əlində gəlib Əmirul Möminin dursun, baxsın. Müharibələrdə ki, Əmirul Möminin oldu, müşarikət etdi, kafirləri öldürdü, müşrikləri öldürdü. Bunların zürriyyələrindən olan insanlarıdır ki, iş düşmüşdü onların əlinə. İndi dedilər, Əli, sən bizim atalarımızı sən öldürmüşsən. Əli, bizim qohumda olan böyükləri, axsaqqalları sən öldürmüşsən. 3-cü xəlifə Osmanlı bir gün Əmirul Mömin nədir, ya Əli, ma əsnə,
Neyniyim? İn kanət Qureyşu la tuhibbukum. Neyniyim? Qureyş səni sevmir, səni çox istəmir, Əli. Niyə çox istəmir? Dedi, fəqət Bədr müharibəsində 70 dənə bunların böyüklərindən sən öldürmüşən, kənnəhum şunufuz zəhəb. Onların hər biri elə bil qızılıdır. Sən bunların babaları sənin əlinlə ölüb. Bunların ağsaqqalları, qohumları sənin əlinlə. Əli, ona görədir ki, kin, kudurət bunların ürəklərində vardı. Belə oxuruq dualarda əhqadən, bədriyyətən və xeybəriyyətən və huneyniyyə. O kin, kudurətlər ki, hardan vücuda gəldi? Bədr müharibəsində, Hüneynidə, Xeybərdə. Bunların ürəyində bu vardı. O bunları qoymur ki, səni çox istəsinlər ya Əli. Kin kudurət qoymur. O kin kudurət hardan gəldi? Xeybərdən. O müharibələrdə ki, Əmirul Möminin iştirak etdi, bunların böyükləri Əmirul Möminin əli ilə öldülər, o kin kudurətlər qoymur. O qədər zülm elədilər bu kin kudurətə görə. Rivayətdə var, Əhl-i Sünnətin kitablarındadır. Gətiribdir ki, innəl ümmətə sətəqdiru bi bə'də. Özləri gətiribdir ki, ümmət Peyğəmbərdən sonra mənə xoş gün qoymayacaqlar qalsın. Mənə zülm edəcəklər. Mənə xəyanət edəcəklər. Niyə? O müharibələrdə ki, mənə Əli vardı. Bir gün Peyğəmbərinlə Əmirul Möminin Mədinənin küçələrindən yol gedirlər. Yetişdilər bir bağa. Əmirul Möminin dedi, ya Rasulallah, ma əcmələ hazihil hədiqə. Nə gözəl bağdı. Peyğəmbər buyurdu, ya Əli, ləkə əhsən min haza fil cənnə. Daha bundan yaxşısı cənnətdə sənin üçündür, ya Əli. 7 bağa yetişdilər. 7-sində də Əmirul Möminin həmən sözü dedi, Peyğəmbər eyni cavabı dedi. 7-cindən sonra mə'tənəqəni. Peyğəmbər məni Əli ilə qol boyun oldu, fəbbəka ağladı. Dedim, ma yubkiyək ya Rasulallah, ya Rasulallah, niyə ağlırsan? Dedi, ya Əli, zəqainu fi sudur qavmin la yubdunəhə ləkə illa min bə'di. Əli, o kin kudurətlər ki, bunların ürəyindədir. Ta məni Peyğəmbər diriyəm aşkara çıxartmazlar. Amma mən dünyamı dəyişəndən sonra, ya Əli, elə kin kudurət sənə görsəsinlər bunlar. Ustad, üzr istəyirəm, qısa bir fasiləmiz var, fasilədən sonra davam edərik. Dəyərli tamaşaçılar, qısa bir fasiləyə ayrılıq. Yenidən sizinlə olacaq. Bizi izləməyə davam edin. خير النصير أبو الحسنين وزوج البتول ووارث طه وأعلى وزير علي أميري بأمر الإله العظيم الذي لا إله سواه لقد هان قلبي بعطر شذاه فأحيا فؤادي ذاك العبير علي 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 ظهور خفي خفاء جليل وللمؤمنين بحق ولي وللحق قلب رحاه يدير سبي الإله العليم ووارث علم النبي الكريم وعدل الكتاب بنهج قويم به الفوز والخير للمستنير
علي خلاصة نور الرسول ونور الهدى لا يليه أفول لذا فيه صارت تحير العقول وحق لها فيه لما تحير علي ببيت الإله ابتدى مسيرته مذ هوى ساجدا أشار بإصبعه شاهدا بتوحيد خالقه إذ يشير بيت الحرام وفي مسجد نال حسن الختام وللحق كان اللواء والحسام بأمر الإله اللطيف الخبير علي ومن حاز تاج العلا سواك ومن بالحسود ابتلى ومن بك وثاق عقد الولا بحبك قد نال نفس المصير علي بجاه النبي الأمين وبضعته والحسن والحسين لشبلك عجل بفتح مبين ويسر لنا كل أمر عسير Değerli tamaşaçılar, Vilayət TV efirində yayımlanan Həzrəti Əli əleyhissalamın viladəti münasibəti ilə təşkil olunmuş verilişi izləyirsiniz. Studiyamızın qonağı Cənab Hüccətülislam Ustad Qasim Muhibbidir. Ustad, Həzrəti əleyhissalamın fəzilətlərindən danışdıq və bu qədər fəzilətə malik olan bir insanın niyə xəlifə olmaması haqqında danışırdıq. Bir səbəbin ki, açıqladınız, küncüdurət. İstədim ki, bunun davamını biz davam edək ki, qalan səbəbləri də açıqlayasınız. Buyurun. Bir söz də var burada, ən mühüm sözlərin biridir. O başda olan insanlar ki, kin kudurətə görə Əmirül Mömininlə düşmənlik etdilər, düşmən oldular, onlar şayət çox olmayalar. Onların sayğısı az ola. Amma olduğu insanlara bunlar elə bir baş bilir idi. Bunlar başqa insanları elə bil öz istədiyi yola gətirirdilər. Çün istəyirdilər insanları da özləri ilə bir eləsinlər, Mədinədə olan insanları. Onlar da bunlarla olsun, Əliyə tərəf getməsinlər. Gəldilər, bəzi hədisləri uydurdular. Neynədilər? Bəzi şeylər ki, Peyğəmbər deməmişdi. Bunlar getdi bir hədis düzəltdi, Peyğəmbər belə deyibdi. Amma Peyğəmbər elə deməmişdi. O sözləri ilə insanları allatdılar. Ki insanlar da inansın o birinci, ikinci, üçüncü xəlifəndə Peyğəmbər deyibdi bunlar yaxşı insanlardır. Mən onların nümunəsindən 2 dənə, 3 dənə sizə deməliyəm. Bir məşhur, şöhrətli hədis var, Əşəri Mübəşşirə deyirlər. Əşəri Mübəşşirə nədir? Yəni 10 nəfərdilər, Peyğəmbər onlara bişarət verib, yəni sevindirib ki, siz cənnətə getməlisiniz. Cəməl müharibəsindədir. Zübeyir gəldi Əmirül Möminin qarşısında durubdu. Dedi, ya Əli, bizlə sən savaşırsan indi bu müharibədə. Eşitməmişəm, Peyğəmbər dedi ki, mən Zübeyir
o cənnətə getməli insanların biriyəm. Əşəri mübəşşirənin biri mənəm. Əmirul Möminin nə yaxşı cavab verdi. Dedi, sən nə dedin? Əşəri mübəşşirə. Əşərə dedik, mənası nə olur? 10 nəfər. 10 nəfər ki, Peyğəmbər deyib, siz hara getməlisiniz? Cənnətə getməlisiniz. Dedi, mən sənlə danışmaram. O zamana qədər ki, sən o 10 nəfəri mənə sayasan. Deyirəm, kimdir o 10 nəfər? Başladı 10 nəfəri saydı. Qalə Zübeyr, Zübeyr belə dedi. Əbu Bəkir və Ömər və Osman və Təlhə və Zübeyr və Əbdürrəhman ibn Avf və Səd ibn Əbi Vəqqas və Əbu Ubeydət ibn Cərrah və Səid ibn Əmr. Əmirul Möminin dedi, sən saydıların oldu 9 nəfər. Dedin 10 nəfərdir. Fəmənil aşir. 10-cu kimdir? Sən ilkdə deyirəm, Peyğəmbər 10 nəfərin haqqında deyibdir. Sayanlar 9-un sayırım, olmadı. Döndü dedi, ya Əli, 10-cusu sənəm. Əmirul Möminin dedi, bəs sən qəbul etdin ki, mən cənnətə getməliyəm. Sən qəbul etdin, Peyğəmbər mənim haqqımda deyib, mən cənnətə gedəcəksəm. Dedi, ya Ali, qəbul edirəm. Baxın, qabaqca demədi, niyə Əmirul Möminin adını saymadı? Saysa insanlar deyərlər, ben niyə bu Zübeyir indi Cəməl başqa müharibədə Əmirul Mömininin qarşısında durub. İndi istəyir Əmirul Mömininlə savaşsın, özü də deyir Əli cənnət əhlidir. Bu olmaz ki, neynəsin, gərək Əlinin adını deməsin. Əmirul Möminin dedi, özün qəbul etdin ki, mən cənnət əhliyəm. Amma mən qəbul eləmirəm sən cənnət əhliyəm. Sən ki qəbul edirəm mən cənnət əhliyəm, niyə mənlə savaşırsan? Baxın, nə iniblər? Hədisi ki yoxmuş, belə bir hədis düzəldi buydurublar. O hədisi də, o bütün hamısını demirlər. O tam formada demirlər. Desələr, insanlar bilər, bunlar yalan deyirmiş. Necə olar? Həm Əli cənnətdə ola, həm Əli ilə savaşasınız. Həm Əli ilə düşmənçilik edirsən. Özünüz də deyirsiniz ki, cənnətdədir. O hədislərin biri ki, bunlar uydurdular. Bu hədisdir. Neçə formada nəql olunub bu hədis? Biri budur, la təştəmi'un nubuvvə vəl xilafə fi beytin vahid. Əmirul Mömininin səhabələrinin biri adı Bureydədir. Bureydə gedib də Əbu Bəkrin məclisinə. Əbu Bəkirlə oturub danışır. Deyir, istəyirəm sənin bir şey yadıva salam. Gör, yadan gəlir. Dedi, nədir o söz? Dedi, Peyğəmbərin xidmətində əyləşmişdik. Hər kimsə gəldi Peyğəmbərin evinə. Peyğəmbərə səlam verdi. Peyğəmbər buyurdu, səllim əla Əli əmiril müminin. Dedi, Əliyə də səlam ver. Amma hansı unvanla səlam ver? Əmirul Müminin unvanı. Möminlərin əmiri olan. Möminlərin əmiri olan Əliyə səlam ver. Sən də oradaydın. Yadan gəlir, Əliyə belə səlam verdin. Sən nə dedin? Əs-səlamü əleyk ya əmirəl müminin. Əbu Bəkir dedi, hə yadımda. Dedi, bəs niyə qoymadınız Əli xəlifə olsun? Niyə o yer ki Əlinin haqqıydı, oranı siz qəsb etdiniz? Dedi, bilmirəm. Bir nəfəri göndərdi, dedi, Ömərə deyin gəlsin. Öməri çağırdılar. Əbu Bəkir dedi ki, bu burayda bir söz yadıma saldı. Mənim cavabım yox biləsinə deyim. Dedi, nədir o söz? Dedi, biz hamımız o məclisdə, Peyğəmbərin evində Əmirul Müminin adı ilə Əliyə səlam vermişik. Ömər dedi, mənim cavabım var ona. Dedi, nədir cavab? Bir hədisdir ki, uydurmuşdular. Dedi, o, Peyğəmbər deyibdi, la təştəmi'un nubuvvə vəl mulk fi beytin vahid, fi əhli beytin vahid. Baba, Peyğəmbərliklə hökümdar olma bir evdə yığışmaz. Əli hansı evin adamlarındandır? Peyğəmbərin əmrisi oğludur. Peyğəmbərin kürəkənidir də. Bir evin adamıdırlar. Olmaz, həm Peyğəmbərlik bir evdə olsun, həm hökmüdarlıq. Da bu evdən bir dənə Peyğəmbər olub da qutardı. Da bu evdə başqa bir insana bu yetişməz ki, olsun hökmüdar.
Burayda nə yaxşı cavab verdi. Dedi, hədis düzəltisiz, bir şey uydurusuz, elə hədis düzəldin ki, Qur'anla onun ziddi olmasın. Qur'anla onun ziddi olmasın. Necə? Burayda Qur'an ayəsi oxudu. Dedi, Qur'anla oxumamışam. Fəqəd ateyna alə İbrahiməl kitabə vəl hikmə və ateynahum mulkən əzima. Qur'an'da deyir, Ali İbrahim. İbrahim'in alı, peygamberlik ki bunlarda var. Hazreti İbrahim'in ailəsidir, evladıdır. Və peygamberlik ki var. Qur'an deyir, Ali İbrahim ki peygamberlik o evdə olub. Onlara mulkən əzima da verdik. Yəni həm peygamberliyi, həm hökmdar olmanı bir evdə yığışdırdıq. Bu Qur'an belə deyir. Amma sən deyirəm, bunlar ikisi bir yerdə yığışmaz. Biz bunları necə qəbul edək? Cavabı olmadı deyə. Narahat oldu bundan ki, burayda elə cavab verdi, bu bir şey deyə bilmədi. Amma burayda da o elm vardı ki, eləyə bilirdi bunların cavabını versin. Tamam insanlar eləyə bilirdilər. Çoxu eləyə bilmirdi. Bunlar otururdu, mənbər üstə deyirdilər ki, Peyğəmbər üçün deyibdi, Peyğəmbərliklə hökmdarlıq bir evdə yığışmaz, Əli hakim deyil. Olmasaydı Peyğəmbərin sözü, o Əli də hakim ola bilərdi. Buna görədir, Əmirul Müminini hətta 4-cü xəlifə də qəbul etmirdilər. Əhl-i sünnətin kitablarında gəlibdi Əhməd ibn Həmbəl ki, Əhl-i sünnətin fiqhi cəhətdə 4 imamı var, biri Əhməd ibn Həmbəldir. Əhməd ibn Həmbəl əvvəlin insanıdır ki, dedi, Əliyini gərək 4-cü xəlifə qəbul edəsiniz. Məlləm yürəbbi Əli ibn Əbi Talib fil xilafə fəla tükəllimuhu və la tunakihuhu. Dedi, hər kimsə Əliyini 4-cü xəlifə qəbul etməsə, heç ona qız verməyin, onlarından başqa bir əlaqəz olmasın. O elə bil, bunları məcbur etdi, baba, Əlini 4-cü xəlifə qəbul edin. Ən azı 4-cü xəlifə qəbul edin. İndi mən bir dənə axırda, sonda sual edirəm, qutaram. Məgər demirdilər, Peyğəmbərlik də hökmdarlıq bir yerdə yığışmaz. Bəli. Və necə oldu? 3-cü xəlifədən sonra Əli yenə oldu hökmdar. Yəni, arada bir fasilə düşsə, olar, olmasa olmaz. Baxın, o zaman ki deyirdilər olmaz, insanlar o sözündən alladacaqdılar. Da zaman geçib, bunlar istədiklərinə çatıblar, da bundan sonra Əli xəlifə olsa da olub. Əgər Peyğəmbər buyurub, bunlar bir yerdə yığışmaz ki, ortada bir fasilə olmaya Əli imam ola bilməz. Dedikləri söz, yalan sözüdür, bir hədis idi, uydurmuşdular. Özlərinə hədis düzəltmişdilər. Düzəltmişdilər. Və qoymadılar, insanları allatdılar, qoymadılar. Əmirul Müminin Peyğəmbərdən sonra imam olsun. İmam olsun, bəli. Təşəkkür edirik, Üstad, dəyərli vaxtınızı ayırıb gəldiyiniz üçün, dəyərli məlumatınız üçün. Bizə ayrılan vaxt burada sona çatdı. İnşallah növbəti verilişdə xidmətinizdə olaraq. İnşallah. Dəyərli izləyicilər, bugünkü verilişimizdə Həzrət Əleyhisselamın viladət günündə dəyərli qonağımızla Həzrət Əli əleyhisselam ki, bu qədər əzəmətə sahib idi, bu qədər böyük bir dəyərli şəxs idi. Niyə xəlifə olmadı? Peyğəmbərdən sonra niyə xəlifə olmadı? Biz onlardan bir neçəsinə işarə etdik. Onlardan biri kin-küdurət idi və istəmirdilər ki, Həzrət Əlini sevmirdilər və istəmirdilər ki, Peyğəmbərdən sonra xəlifə olsun və bir neçə məsələlərlə, bir neçə nöqtələrlə işarə etdik. Allah Teala bizləri son günümüzə qədər, son anımıza qədər Əli vilayətindən ayrı salmasın. Bizi vilayət xəttində sabit qədəm eləsin. Bütün haqq aşiqlərini, bütün Əli aşiqlərini, bütün Əli sevərləri bu gün münasibəti ilə təbrik edirəm. Təəssüflər olsun ki, bizə ayrılan vaxtın sonuna gəlib çatmışıq. Hər birinizi Allaha əmanət edirəm. Sağ olun, salamat qalın. علی حجت داور علی شافع محشر علی فاتح خیبر علی ترک علوم جان پیامبر علی ساقی کوثر علی ماه منور خدا ایل بنینی جهان اهل نرهبر علی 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 علی